2018-ci ildə ölkəmizdə əsasən çox inkişaf oldu, çox Formula 1 yarışları, digər yarışlar, Qarabağın Avropa Liqasında oyunları və s. misal göstərmək olar. Onu da demək lazımdır ki, qiymətlərdə artım çox oldu, ölkədə bəzi artımlar, yəni metronun artımı, qiymətin, avtobusun artımı, bu da xüsusilə qeyd edilməlidir ki, yəni məncə yanlış bir hərəkət idi. Çünki insanların aldığı məvacib elə də yüksək deyil. Onların aldığı məvacib çoxsu yola gedirsə, insan evinə çörək tapılmalıdır. Yəni onu gözləyənlər varsa, yəni bu insanları qane etmir. 2018-ci ildə ölkəmizdə hansı önəmli hadisələr baş verdi? Hə, qiymət artımı baş verdi. Ən əsas önəmli hadisə məncə budur. Bu da heç də müsbət hadisə deyil. Nəqliyyat qiymətlərinin qalxımı bizə mənfi təsir edəcək. Bundan əlavə də ki, bu 2019-da da ərzaq qiymətlərinin və digər qiymətlərin artıracağı bildirilir. Bunlar da yəqin ki, müsbət xarakter daşımayacaq. Xanım, valla bilmirəm. Yəni, sizin cəlb edən bir hadisə olmadı? Hadisə valla, nə deyim? Hansı önəmli hadisələr? Formula 1-də neçə il təkrar olunur, bu ildə olacaq. Daha sonra önəmli, yaxşı yox, pis şeylər daha çox yadımdadır. Ancaq xatırlamıram da, yəni çoxsunu. Mənim üçün daha çox yaxşı şeylər baş verdi. Valla o qədər önəmli hadisələr baş verdi ki, hansını deyim, o qədər var ki. Birini? Məsəl üçün, yaxşı mənasında, pis mənasında. Valla, yaxşı mənasında, belə baxanda yaxşı mənasında bir məna görmədim. Bura idman şeyləri oldu, o biraz sevindirdi bizi. İdman cəmat gəldi, getdi, uşaqlarımızda, olanlarım da sevindi. Şükür Allaha, o yaxşı oldu. Pis mənalı, pis də olmadı. Bir-iki dənə şəhidimiz oldu, ondan savay pis bir şey olmadı. Şükür Allah bizim bugünlə. Lap yaxşı oldu. Elə bir şey yoxdur. Önəmli nə olmalıdır? Önəmli olmalıdır ki, cəmatın xeyrinə bir şey olsun. Nə, boş-boş şeylər olsun. Valla bunu hüquq mühafizə orqanlarına soruşmaq lazımdır. Mən nə bilim, açığı o qədər də gündəmi izləmirəm. Bu yaxınlarda bir dənə qız barədə nəsə Mübariz İbrahimov barədə nəsə demişdi, milli qəhrəman. Biraz onu şişirtdilər. Başqa belə yaxınlarda ondan belə yadda qalan başqa bir şey olmadı.